Salam, hörmətli qanazlılar, bizim ilə Məsimhasadır qəsəbəsində çox super bir evlə mən sizi tanış edirəm. Evimiz fasad daşdan inşa olunmuş, mərtəb arası malat betonla təsis olunmuş evimizlə tanışdım. Evin arxasından keçmə yolu var, çıxına hətta arxına 2 dənə, 3 dənə maşın daxil olur. Həqiqətən tam ətdaşla döşenə bilirdiniz ki, bu ağac gül əkmək üçün əlavə torpaq sahələnib. Fasadı tarçovka emulsiya ilə, həqiqətən bax belə bir gözəl tarçovka emulsiyadır. Evimizin bir dənə məhsəf fasad görünüşünü görürsünüz. Bax belə bir gözəl bir fasad görünüşünədir. Podvalına gedişidir. Bax burdan podvalına gəlmək yolun hündür tərəfindədir qonb sistemi, elektrik sistemi, qaz sistemi hazır vəziyyətdə çəkilib, hazırdır. Qaz və su, işıq hamısı qaydasındadır. Hətta işıqlanmasına kimi mövcuddur, həmdə. Qanazdadır. Burada mərkəzi konsent trafonu kimi qoyulub. 24 saat su, qaz, işıq burada hamı qaydasındadır. Küçəsini mən sizə göstərəcəm. Küçəsi demək olar ki, 15 metr enində küçədir. Yəni rahatdır amma burdan qapuzun ağzına maşını saxlada da. Ordan yan-bən iki yondan da kamaz keçər. Onda xatırladım sizə. Evimizin Gördünüz, beş daş, alt daş kürsüdədir. Burda da mərkəzi konsentrasiya tapı qoyulub burda. Hörmət qanı bu 4 dövrəmə sualla təhsis olunub. Evin arxasından da keçmək olur. Burdan da mən sizə göstədim. Bax, evin arxasından keçmək olur. Gördüyünüz kimi, hasarına kimi qalın betonla inşa olunub. Evimiz möhkəm tikili, qiyməti çox super qiymətlidir. 87.000 manata satışa çıxıb. Sözsüz ki, real alıcılarına endirim olunacaq. İndi isə mən siz evimizin içini tanış edəcəm. İnşallah evə olmıq insanlar Allah təala belə gözəl evlər qiymət etsin. 2-ci mərtəbəyə qalxan pilləkanımızdır. 1-ci mərtəbəsində isə qonaq otağı, mətbəx və sanitari qovşaqı mövcuddur. Bura isə evimizdə bax belə bir gözəl bir qonaq otağıdır. Ona otağa da yetərincə genişlik, pəncərələr, şəbəkə pəncərədir. Buradan da məhsul görsə də bilərəm ki, bax boş oda da inşa olunub, kombi sistem çəkilib və burada qonaq otağa TV və elektrik xətləri çəkilib. Yəni evin içində daşınmağı getməsin. Yəni köşənk remot olunub, bağlandı bu halı qapılar da hörmət qazacındır. Plekanda altından kladovka istifadə edə bilərsiniz. Onu göstərdim sizə. Burada da sanitar qovşağı, istilik polundan fərqlərmək, kollektiv sistemdir orda. Burası evinizdir sanozeli idi. Yəni burada duş kabinə dəlaya bilərsiz. Yəni alıcının öz istəyinə asılıdır. Genişliyə yetərimizə. Pəncərə düşən tərəfdə, duş məntəqəsindən su qoşa daşdı. Və bizim mətbəxi, mətbəx də evin arxasına keçmə olur alçılıqla. Burada da bütün sistem çəkilib, qaz, su, işıq, elektrik sistemi hamısı çəkilib, kanal xəttini kimsə çəkilib, qaz xəttini kimsə çəkilib. Örmət, mətbəxi, sabayır, burada kanalizləyimiz. Mətbəx mebeli yığından savaya 60 sm vurduğu stol stol vuralsına qoyub nahaf edə bilərsiz. İndi isə ikinci mərtəbəsi ilə məs tanış edəcəm. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlət xidmət etsin. Sənədləri bir başdan təravəd aldıq, satdı, kubcada çıxarışdır. İkinci mərtəbəsində isə 1, 2, 3 dənə yataq otağı və solda isə sanitariya qovşağıdır. Buranı yer istipo ilə təsdiq olunub hörmət qonaq nazilərimiz. İkinci hissədəki yataq otağımıza mən sizi tanıtdım. Göldümüzün qarşısını kəsən bir maneə yoxdur. Bax, işıqla yandırmaq üçün gölümüz necə işıqlıdır. Günəş şurada tükür evimizincə. Spotlar da gözəl yığılıb burada. Burdan da mən sizə göstərdim. Belə bir gözəl bir yataq otağıdır. Burada da şkaf yığdıra bilərsiz, gardrob yığdıra bilərsiz. Ən alıcın öz təyinatıdır. İkinci mərtəbəsini bax, belə bir geniş bir yəni yataq otağıdır qiymət çox sərfəli bir girmə satışa çıxıb. 90 87000 e, manata satışa çıxıb. Balkonla bax burdan da çıxışı var. Onu göstərdim sizə. Burdan çıxışı var balkonuna. Yəni yolun da hündür tərəfindədir. Tam gördüyünüz kimi yaşayış bir yerdir bura. Xüsusi mülkiyyət yaşayış məntəqələri torpağıdır. Solda kimi bizə 90000 manat satılır. O bu evdən daha biz, e, böyükdür. Hətta yəni, sahəsi və kvadratı böyükdür. Yəni onda da evində bu evdə də qiymətdə endirim yaxşı olacaq. Bu evdə qiymətində yaxşı endirim olacaq. Və sonuncu şahla üçün nəzər tutmuş yataq otağı ilə mən sizi tanış edim. Bax belə bir yataq otağıdır. İnşallah ev olm insanlar Allah təala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı və bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.